2022-ci il fevralın 22-sində 1998-ci il təvəllüdlü Əmrullah Güləliyev adlı şəxs Sabunçu rayon polis idarəsinin 12-ci polis şöbəsinə gələrək Balaxana qəsəbəsi 2-ci mədən küçəsində yerləşən nömrəsiz fərdi evdə bir nəfəri öldürməsi barədə məlumat verir və sübut kimi bir ədəd tiyəsi əyilmiş bıçağı təqdim edir. Onun göstərdiyi ünvana baxış keçirilir və evin həyətində 1998-ci il təvəllüdlü Əvəz Şıxməmmədovun meyiti aşkar olunur. Fakt üzrə Sabunçu rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanılır. Məlumata görə həmin şəxs internet televiziya kanalında Əvəz Hafizli adı ilə müxbir vəzifəsində çalışıb LGBT fəalı kimi tanınıb. Hətta 2021-ci ildə cinsi azlıqların üzləşdiyi təhdidlərlə bağlı tədbir görülməməsi iddiası ilə etiraz olaraq Baş Prokurorluğun yaxınlığında özünü hasara zəncirləyib. Əvəzin dostları bildirib ki, cinsi orientasiyasına görə ailəsi və qeyriləri tərəfindən təzyiqlərə məruz qalıb. Bu səbəbdən də kirayə evlərdə yaşayıb. Bəzi qohumları onunla əlaqəni də kəsib. İş üzrə dindirilmiş Əmrullah Güləliyev bildirib ki, Əvəz Şıxməmmədov onun ögey əmisinin oğlu olub. 2014-cü ildə qohum əqrəbasından onun cinsi azlıq nümayəndəsi olmasını və əxlaqsız həyat tərzi sürməsini eşidib və bundan çox əsəbiləşib. Əvəzi axırıncı dəfə Balaxana qəsəbəsində qırmızı rəngli qadın paltarında qarşısından keçərkən görüb. İnternetdə, sosial şəbəkələrdə də tez-tez Əvəzin videolarına rast gəlib. Fevralın 22-sində günorta saat 2 radələrində Əvəzin yaşadığı evə yollanıb. Həyətin darvazası və evin qapısı açıq olub. Həyətə girərkən qapını arxadan bağlayıb. İçəri keçdikdə Əvəzin oturub telefona baxdığını görüb. Ondan özünü yığışdırmasını, bu cür həyat tərzindən uzaqlaşmasını tələb edib. Əvəzin cavabında özüm bilərəm, şəxsi həyatımla bağlı hər şeyə özüm qərar verirəm deməsindən sonra aralarında mübahisə yaranıb. Bundan hiddətlənən Əmrullah mətbəxtdən bıçaq götürərək ona ümumilikdə 12 dəfə zərbə vurub. Əvəzin öldüyünü gördükdən sonra polis orqanına gedərək törətdiyi cinayəti etiraf edib. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə cəzasını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə Əmrullah Güləliyev 9 il 6 ay müddətinə azadlıqdan məhrum olunub.